Ulu öndər Heydər Əliyevin əsasının qoyduğu siyasətin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi nəticəsində Azərbaycan hər sahədə dinamik inkişaf edir və bu ardıcıl şəkildə çox mühüm nailiyyətlər əldə edir. İstər təhsil, istər səhiyyə, istərsə də ayrı-ayrı sahələrə böyük diqqət göstərən Prezident İlham Əliyev sahibkarlığın inkişafı və bu inkişafdan xalqın yararlanması üçün daim böyük işlər aparır. Prezident İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində əhalinin sosial rifahı yaxşılaşıb, işsizliyin və yoxsulluğun aradan qaldırılması istiqamətində mühüm addımlar atılır. Cənab Prezident sahibkarların ən yaxın dostudur. Sahibkarlara həmişə diqqət göstərir. Sahibkarlara həmişə, necə deyirlər, sözünün əvvəllərində də, axırında da sahibkarlara diqqət ayırır. Biz bugün Cənab Prezidentə öz təşəkkürümüzü bildiririk ki, diqqəti həmişə sahibkarların üstündədir. Mən bir sahibkar kimi onu deyə bilərəm ki, Cənab Prezidentimiz bu yaxınlarda da Sumqayıt şəhərinə gəlmişdi. Sumqayıtın 70 illiyinə münasibəti ilə əhalini təbrik elədi, əhaliyə diqqət göstərdi. Biz də Cənab Prezidentin ətrafında sıx birləşməyinə bir sahibkar kimi söz veririk. Əlbəttə ki, sahibkarlara göstərilən qayğı göz qabağındadır. Bugün sahibkarlığın inkişafı bir daha sübut edir ki, hər insan öz sahəsində irəli getmək məqsədi ilə çalışmalıdır. Bu da o deməkdir ki, güclü iqtisadi və sosial siyasət Azərbaycanda dövlət siyasətinin əsas istiqamətlərindən biridir. Cəmilə Nəsirqızı, Firuzad Gözəlov, Elvin Qudrətov, Dünya TV.